Sirab niyə Azərbaycanın sevilən suyudur? Sirab qazlı zəngin minerallı süfrə suyu təbii mənşəli məhsuldur və tərkibi mövsüm dəyişikliklərinə uyğun olaraq müəyyən dərəcədə dəyişə bilər. Bu əsasən bölgədəki yağıntı miqdarı, temperatur fərqləri və digər təbii amillərlə bağlıdır. Bu dəyişkənlik suyun keyfiyyətinə təsir etmir və Avropa Birliyinin süfrə suları üzrə standartlarına tam uyğundur. Həmin standartlara görə mineral maddələrin miqdarında 10%-ə qədər dəyişikliklər qəbul edilən və təbii sayılır. Bundan əlavə, Sirab süfrə suları mineral tərkibinə görə mineral konsentrasiyası kateqoriyasına daxildir. Bu göstəricilərə əsasən suyumuz zəngin minerallı süfrə suyu kimi təsnif edilir və gündəlik istifadədə orqanizm üçün faydalı minerallarla zəngin bir mənbə sayılır. Məhsullar müasir texnologiyalarla və yüksək gigiyenik standartlara uyğun şəkildə istehsal olunur. Bu yanaşma həm keyfiyyətə, həm də suyun təbii balansına tam nəzarət imkanı yaradır. Sirab. Azərbaycanın sevilən suyu 75 yaşında.